Salyanın Dayıkent kent sakini Rizvan Səmədov özünə məşğulluq proqramından yararlana bilmir. Güvən var, işləyə bilərəm desə də özü deyib, özü də eşidir. Dəfələrlə müraciət edib, yox cavabı alıb. Rizvan Səmədov deyir ki, neçə ildir Salyan rayon məşğulluq mərkəzinə qoyunculuq təsərrüfatı istiqaməti üzrə özünü məşğulluq proqramına müraciət edib. Hər dəfə də sözü gedən qurumdan ona növbət çatmayıb cavabı verilib. Maraqlı məqam odur ki, onun sözlərinə görə ondan sonra müraciət edənlərin cavabı müsbət qiymətləndirilib. Müsahibimiz səbirsizliklə ona da növbət çatmasını gözləyir. 2019-cu ildə Salyan rayonun bu məşğulluğa getmişəm, adımı yazdırmışam ki, heyvandarlığa. Mənə soruşurlar ki, yeribunuzu istəyə, xırdabaş demişəm, fərqi yoxdur. Dolanmağım üçün nə olur olsun. Xırdabaş yazılarım mənim adıma hər ayda gedirəm. Gözdə çağıracaq, heç bir nəticə vermir. Axırca mayında da olmuşam orada. Hə, adın kompüterda var, çağıracaq, yenə çağıracaq. Qeyd edeyim ki, vətəndaş qoyunçuluq təsərrüfatı istiqaməti üzrə özünü məşğulluq proqramına müraciət edib və məşğulluq filialı tərəfindən Rizvan Səmədovun qeydiyyata aparılıb və onun məlumatları özünü məşğulluq proqramı iştirakçılarının reyestrinə də daxil edilib. Və hazırda vətəndaş növbədədir. Növbəsi çatdığı zaman onun özünü məşğulluğunun təşkili üçün şəraitinə baxış keçiriləcək, şəraitinə monitoring həyata keçiriləcək. Əgər onun şəraiti uyğun olarsa, seçdiyi istiqamətə, bu zaman vətəndaş artıq növbəti mərhələlərə yəni təlimlərə, təlimdən sonra biznes planın qiymətləndirilməsinə, daha sonra isə aktivlərlə təminata cəlb olunacaq. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Nüşabə Hidayət qızı, Space Xəbər Salyan.